Sən qabana xoş gəlirsən, natarsan. Sənan Rəşad oğlu, öpürəm səni. Əlibala məktəbinin gül balası. Xoş gəlirsən, ay Umut. Umut bala, çiçək bala, hafif oğlu, natarsan, yaxşısan. Necə əvvə gəlirsən, bir dənə təkrar texnik olur bizdə. Trimol olur. İndi bu gün də bir gözəl hallarla işləyəcəyik. Yəni şablon halında da, yəni çox uzatmayarıq. Yəni bunu bir balaca təmizləyib, yan yorasını zalıb, özünü düz qoş eləyəcəksən. Ondan sonra, yəni bütün çəkilişə verəcək. Oldu? Ya Allahın adı, çox məndəb. Sən də bir qeyd edeyim. Rəşad oğlu, can sağlığı. Öpürəm sizləri, Allah sizləri var eləsin. Sağ olun. Bir dənə qəşəng. Qazağı ritmi qovala gələn. Sənka bala, sağ ol qadın ala. Can sağlığı.